Əziz dostlar, əziz yoldaşlar, ünvanımız Ramansağoz. 2 sot yarımda 3 otaqlı, təmirli, bax belə sizə bir həyət evimizi təqdim eləyirəm. Kanalı təmiz zibil qoxur. Toyuq verin. Evin sağ, sol hissəsindən keçid var. Evimiz 7-8 daş yerdən kürsülüdür, 4 tərəfdən qoşa daşıdır. Bax, bura bir həyətdə olan mətbəxi, sanitar qovşağı və bir dənə də otaq olan kirakeş üçün nəzərdə tutulmuş yerdir. İstəsəz çölə qapı açıb obyekt eləyə bilərsiniz. Evimizin növbəti zabor məsafəsini sizə göstərim. Yerdən kürsülü olduğunu yenə də deməmiş özünüz görürsüz. Pəncərələr görürsüz zabordan nə qədər aldı. Metr yarım arası var. Koridor sistemli bir evdir. Koridorumuz metr yarım enliyindədir. Qaz, su, işıq 24 saatdır. Bax burada evin içində sanitar qovşağımız da hazır olacaq. İnzallah çatır. Burada bizim qonaq otağımızdır. Evimizin start qiymətini deyəcəm 65 min manat deyilir. Razılaşma olacaq. Raman Saxozda marşruta yaxın bir ərazidə və bura bizim ailə bir yataq otağımızdır. Götürün. Burada mətbəx hissəmizdir. Gördüyünüz kimi. Və burada da digər bir ailə yataq otağımız. Stil sistemimiz hələ ki İran pecidir. Alan şəxs inşallah istəsə kombi seçdirə bilər. Buyurun gəlin bu şəxsi evdən yararlanın. Çox adam şəxsi ev istəyirdi. Biz də maşallah olsun tapıb çıxardırıq. Bir dənə qalır. Gəlib öz sahibini tapmaq. Sağ olun, var olun.